Tarixi mədəniyyət abidələri kimi Şəkinin flora və faunası da zəngindir. İlin bütün fəsillərində təbiəti ilə diqqət çəkən Şəkidə payızın başqa bir gözəlliyi var. Rayona gələn yerli və xarici turistlərin bugünlər diqqətini çəkən məkanlardan biri də Şəki Oğuz yolu üzərindəki Küngüt Bidəyiz kəndlərini əhatə edən Sarağan meşəliyidir. Yarpaqları qızlı rəngə boyanan Sarağan ağacı bəs daha nə kimi faydaları ilə seçilir? Bu haqda əməkdaşımız Rasim İslamov danışacaq. Qədim İpək yolunun üzərində yerləşən Şəkinin bütün fəsillərdə özünə məxsus gözəlliyi var. Payızda yolu Şəkiyə düşənlər Oğuz istiqamətində hərəkət edərkən yəqin ki, bu gözəlliyi müşahidə edib. Avtomobilini sürətlə idarə edənlər isə təbiətin yaratdığından bəzən xəbərsiz olurlar. Lakin biraz ətrafa baxsaq, izləməyə dəyər. Qızılı payız dediyimiz əsl mənzərə məhz bu məkanda 4-5 kilometrlik yolda yaşanır desək, yanılmarıq. Şəki Oğuz avtomobil yolunun Küngüt kəndindən keçən hissəsindən istifadə edənlər yaxşı bilir ki, burada payız başqa bir gözəllikdə, başqa bir çalardadır. Yolun sağ və solunda sarağan ağaçları sentyabr, oktyabr aylarından başlayaraq taba günlərə qədər qızılı rəng alır. Buradan istifadə edənlər adətən dayanaraq bu gözəlliyi çəkərək tarixdə yaddaşda saxlayırlar. Haqqında söhbət açacağımız sarağanı dekorativ bitki kimi, eləcə də sarı rəng almaq üçün bir sıra ölkələrdə becərirlər. Bizdə isə bu ağac əsasən çaylaqlarda, meşələrdə heç bir qulluq olmadan təbii olaraq bitir. Meşələrdə buna heç bir suya ehtiyacı olmayan yaban halda bitir. Bitkidən çox qədim zamanlarda kənd sakinləri istifadə ediblər. Yəni bundan boyaq kimi istifadə olunur. Yığıb təhvil veriblər kombinata. İpəyin istehsalında istifadə olunur. Bundan əsas sarı rəng alınır və bunun fonunda başqa rənglərə qatanda müxtəlif qeyri-adi rənglər alınır. Sarağan bitkisindən o cümlədən dərman vasitəsi kimi də istifadə olunur. Ta qədimdən sarağanın yarpağı və budağından boya alınıb, xüsusən ipəkçilikdə istifadə olunub. Şəkinin Cənubi Qafqazda ipəkçilik mərkəzi kimi inkişaf etməsi və formalaşmasında məhsullarının keyfiyyətinə görə dünya bazarlarında tələbat yaranmasına əlbəttə ki, sarağan boyası az rol oynamayıb. Ömrünün 40 ilini ipəkçiliyin inkişafına həsr edən Qüdrət Quliyevlə söhbətimiz də məhz bu barədədir. Bura tarixdir də, yəni elə ikinci bir müəssisə tanımıram ki, burada olan proseslər, yəni baramadan ta ipəyin, kəlağayın istehsalına qədər başqa elə bir müəssisə olsun. Kətdən yığılan baramanı bizim istehsal, barama açanda istehsal olunur, burucu da bulur, toxucu toxuyur, boyaq bəzə istehsalatında da gülləyir. Elə bir müəssisə Qafqazda yoxdur. Şəkidə biz hal-hazırda tariximizi güdür, saxlayırıq kəlağaylarda. Mütəxəssislər hesab edir ki, sarağanın yarpağı və budağından alınan boya daha keyfiyyətli olması ilə seçilir. Bu da hazırlanan məhsulların öz rəngini uzun illər qoruyub saxlamasına imkan verir. Hürri Əliyeva, Rasim İslamov, Bəxtiyar Atayev, İTV Xəbər, Şəki.